Herkese selam. Öznet kanalına hoş geldiniz. Bugün tonometrelerden danışmak isterdik. Birçoklarımız belki de fikirləşir ki, avtomatik tonometreler mexaniki tonometrelerden farklı olarak təzyiqi düzgün ölçmürler. Lakin bu belə deyil. Əslində haradasa həqiqət var, əgər siz biləyə taxılan elektron tonometr əldə etmişsinizsə. Amma onu da deyim ki, əgər 40 yaşından aşağı şəxslər istifadə edəcəklərsə, təəssüflənməyə dəyməz. Yox, əgər 40 yaşından yuxarı şəxslər istifadə edəcəklərsə, bu halda çiyin üzərinə keçən manjetli elektron təzyiq ölçən aparatını almaq gərəkəcək. Gəlin ilk növbədə onu deyim ki, əldə etdiyimiz Bird tonometri Almaniyanın tanınmış tibb avadanlıqlarını istehsal edən bir brenddir. Gəlin açaq, görək içərisində nə var. Bu, bildiyiniz kimi, zəmanət talonu, istifadəçi təlimatı və s.dir. Daha sonra baxın, gözəl footlar da var. Hə, gəldik tonometrin özünə. Böyük və işıqlı display var. Burada arterial və ürək təzyiqi əks olunur. Tonometr həmçinin 1 dəqiqə ərzində ürək döyüntülərinin sayını da göstərir. Bu manjetdir. Xüsusi ölçülər qeyd olunub. Hətta tonometrdə 4 istifadəçi yaddaşı var. Bu nə deməkdir? Yəni 4 fərqli şəxs öz təzyiqini müntəzəm nəzarətdə saxlaya bilər. Aparat hər istifadə üçün son 30 uğurlu nəticəni yadda saxlayır. Bu əsasən hipertoniklər üçün, ən əsas da yaşlı insanlar üçün çox əlverişli bir funksiyadır. Yəni dəftərdə hər hansı bir qeydlər aparmağa ehtiyac yoxdur. Misal üçün, pasiyent öz həkiminin yanına getdikdə tonometri özü ilə apara bilər. Burada həkim onun nəticələrində göstəricilər, tarix və vaxt ilə tanış ola bilər. Lap yadımdan çıxmışdı, komplektasiya 4 ədəd batareya da daxildir. Əgər sizə video maraqlı olduysa, mütləq rəy bölümündə qeyd edin, kanala abunə olmağı unutmayın, növbəti videolarda görüşmək ümidi ilə.